Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir, Xırdalanın tam mərkəzində. Bura mənzilin giriş qapısıdır. Qanuni 2 otaqlı mənzildir. Mənzil poliklinikaya, bir sayda orta məktəbə, icra hakimiyyətinə yaxın yerləşir. Bura mənzilin sanitar qovşağıdır. Döşəməsiz tipolla təchiz olunub sanitar qovşağı. Mənzil 7 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaqlı mənzildir. Tam yaşayışlı binada yerləşir. Bura mənzilin mətbəxidir. Ümumi sahəsi 61 kvadrat metrdir. Burada açıq balkonu yerləşir. Qaz sayğacı və kombi sistemi burada qurulub. Bura mənzilin yataq otağıdır. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Döşəməsi laminatdır. Burada mənzilin qonaq otağı yerləşir. Mənzil Xırdalanın tam mərkəzində yerləşir. Mənzilin qiyməti 61 min manatdır. Sənədi müqavilədir. Yaxın vaxtlarda artıq kupçayla təmin olunacaq. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.